Heydər Əliyev yaşayır. Balaca qızın şuurunda, onun qəlbində Azərbaycan xalqının qəlbində yaşayır. Və nə qədər Azərbaycan var, Heydər Əliyev olacaq. Ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan Bakı Ürək Günləri 9-cu Beynəlxalq Konqresi keçirilir. Konqresin rəsmi açılış mərasimi keçirilib. Konqresin keçirilməsində əsas məqsəd Azərbaycanda kardiologiyanın və ürək-damar cərrahiyyəsinin inkişafına töhfə vermək, əcnəbi mütəxəssislərlə birgə fikir mübadiləsi aparmaq və tibb elminin bu sahədəki son yeniliklərini müzakirə etməkdir. Ürək-damar cərrahiyyəsi cəmiyyətinin təsisçisi, fəxri sədri Kamran Musayev Bakı Günləri 9-cu Beynəlxalq Konqresində çıxış zamanı deyib ki, 20-yə yaxın mərkəzdə ürək-damar cərrahiyyəsi, 40 mərkəzdə isə invaziv kardiologiya icra olunur. Bakıda deyil, Azərbaycanın bölgələrində də ürək mərkəzləri fəaliyyət göstərir. Ulu öndərin Azərbaycanın dövlət kimi qurulmasında və Azərbaycanda səhiyyə sistemi yaradılmasında və inkişafındakı rolu çox böyükdür. 2000-ci ildə Azərbaycanda artıq müasir səhiyyə ocağı var idi. Səhiyyə ocaqlarının prioritet sahəsi isə ürək-damar xəstəlikləri və onların diaqnostikası, müalicəsi idi. O illərdə ölkəmizdə istər diaqnostik, istər intervensiyon, istərsə də açıq cərrahiyyə mənasında təkcə mərkəzi klinika fəaliyyət göstərirdi, deyə o bildirib. Qeyd edək ki, konqresə Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyəti ev sahibliyi edir. Konqres 16-18 may tarixlərini əhatə edəcək. Bakı Ürək Günləri 9-cu Beynəlxalq Konqresində dünyanın 20 ölkəsindən 400-ə yaxın yerli və əcnəbi kardioloq və kardiocərrahın iştirakı ilə ürək-damar xəstəlikləri və onların müalicəsindəki ən aktual məsələlər müzakirə ediləcək. Xatırladaq ki, Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyəti 2009-cu ildən etibarən hər 2 ildən bir Bakı Ürək Günləri Beynəlxalq Konqresini təşkil edir. Musa Hüseynli, Vüsal Bayramov, APA TV.